layiqdir. Sumqayıt şəhər polis idarəsi dövlət yol polis şöbəsi ilə dövlət avtomobil nəqliyyatı xidmətinin əməkdaşları şəhər ərazisində qanunsuz fəaliyyət göstərən qaydalara əməl etməyən taksi sürücülərinə qarşı reyd keçiriblər. Reyd zamanı polisin saxla əmrinə tabi olmayan, nəzərdə tutulmayan yerlərdə avtomobillərini saxlayan, sənədsiz maşın idarə edən, fərqlənmə nişanı olmadan taksi fəaliyyəti ilə məşğul olan, hətta polisin iradları ilə razılaşmayan sürücülərə rast gəlinib. Ümumilikdə 40-a yaxın sürücü barəsində protokol tərtib edilib, bu kimi reydlərin mütəmadi olaraq davam etdirilməsi nəzərdə tutulur. Əlbəttə ki, bu kimi reydlər mütəmadi olaraq davam etdirilməlidir də ki, sayı hesabı günü-gündən artan qəzaların qarşısı alınır.